sağ olun. Çox təşəkkür edir Səbinə xanım. Gün xanım, musiqidən öncə biz yaranma səbəblərindən, yəni fobinin yaranma. Məsəl üçün, adi bir şey deyək, adi bir məqama nəzər salıq. İnsanın özü qiymətləndirməsi, öz güvən əksikliyi nədir? Yəni, bu cəmiyyətə mən özümü az istəyirəm. Saatlar yazacaq. Biz müəyyən etapda, müəyyən məqamda bizim paket qoyur, dəyər informasiyaya gətirəm. Bundan qabaq belə deyirdim, amma hansısa bir ərəfələr var da, o təbəqələr var. Onları fəth etdikcə özümüzə güvənimiz, artıq mən buyam, yəni artıq aşağıya baxanda, təzədən özümə baxırsan, desən yox, mən əgər bundan keçmişəmsə, bu pillərini qalxmışamsa, demək ki, mən bir şeylər bilirəm ki. Bilirsiniz, güclü insan kimə deyirlər? İnsan yeriyir, gedir. Həmin yolda yıxılır. Yıxıldığı anda əgər gözləyir ki, kimsə onun qolundan tutub qaldıracaq, o insan heç vaxt uğurlu və güclü insan ola bilməz. Əgər insan ayağının qanı tökülə-tökülə, canı acıya-acıya, irəliyə baxıb gedirsə, o insan qazanacaq həyatda. Tək ki, hamımız elə qazananlardan olaq. Lalə xanım, belə sakit deyəməz, sizdə var mı belə qorxu, nəyəsə qorxusu, fobi? Məndə elə çox qorxu yoxdur uşaqlıqdan bəri. Sadəcə o, çox gülməli bir şeydir, mən qorxduğum. Kiçik bir böcəkdən belə qorxuram. Bayaq elə onu deyirəm, bu böcəkdən... Amma uşaqlıqda heç vaxt qorxmamışam. Sizə heç qorxudun var mı uşaqlarda? Xeyr, uşaqlıqda. Yox, uşaqlıqda məndə heç vaxt elə bir qorxu olmuyubdur. Yox, məsələn, ailə bayaq söylürdü ya, məsələn, evdə qorxusu olanda, bax, indi bunu yeməsən, cücü gələcək, nə bilim, xoxan gələcək, nə edəcək, olun mu? Yadımda deyil, yəqin. Həkim gələcək, sənə inə vuracaq. Bir şeydə var ki, biraz insanların tipləri, xarakter tipləri müxtəlifdir. Məsəl üçün, biz deyirik ki, xanım tək gedə bilməz, o zərif deməyə, biz qadınlar çox güclü məxluqlarıq. Zərif məxluqlardır. Bəli, o gedəndə onun tutaq bir cücü çıxa bilər qabağına. Bəzən qadınlar adi, belə dedi, qurbağa görəndə, sikan görəndə, haykırışdan qışqıra bilirlər. Əslində, şüuraltı olaraq bizim beynimizə o qədər yer edilib ki... Aha, da. Şüuraltı olaraq bizim beynimizə o qədər yer edilib ki, yəni qadın qorxar, qadın incə məxluqdur, qadın zərifdir. Bəlkə də o cücüzdən o xanım qorxmur. Boynumuza çıxır. Amma o qədər uşaqlıq dövründən, yəni onu beynimizə, şüuraltımıza yerləşdirmişik ki, biz adi bir şey görəndə, ay qorxu çəkildi. Yox, daha da mən oğlan kimi böyümüşəm, yetkinlik dövrünə çatandan sonra saçlarımı uzatmışam. Sizin davranış tərzinizə mən bayaqdan fikir verirəm. Oğlan tipində böyüməmiş, sadəcə olaraq demonstrativ tipdir. Yəni, publikanı sevən tipdir. Yəni, nümayişkar tipdir. Yəni, özünü təqdim eləməyi, özünü yönətməyi sevən tipdir. Yəni, o tamam fərqli bir şeydir. Fərqli bir şeydir. Ona görə tiplər insan həyatını böyük rol oynayır. Elyarı dinləyək. Sizdə nə olub mu? Məndə qorxu. Yox, mən az öncə də qeyd elədim. Məndə qorxu olmayıb da, amma sizə bir neçə il öncə qayıdacam, onu tanışım. Elə bu televiziya sayəsində olubdu. Qonşu telekanalların birində hələ yeni başlanmışdım və adını çəkməyəcəm, xalq artisti idi, hərbimizin sevdiyimiz bir müğənnidir. Onunla bağlı bir qalma-qallı sujet eləmişdim. Hansı ki, onu mən uşaqlıqdan çox sevirdim, mahnılarını belə sevirdim. Amma istər-istəməzə alındı da, qalma-qal alındı, özü danışdı, mən də onu qəşək hazırladım və verdim efərə. Ay, da, indi telefon... Yağını bol elədi, zəhvəranlı quzunu. Azim bir işi var da. İndi telefonum susmur, jurnalist dostlarım zəng edir ki, Elyar, bəs düz eləməmişsən, belə-belə. Mən dedim, yəni, pis bir şey eləməmişəm olduğu kimi, amma istər-istəməzə özümə bir qorxu hiss elədim də, yəni, mən neynəmişəm, sonradan baxdım sujetə. Gördüm ki, orada qorxulu bir şey yoxdur və arxaya öncəsində onu verdim efərə rahatca da. Ondan sonra həmin müğənnə indi münasibətim də yaxşıdır. Yaxşıdır ki, yaxşılığından qutarıb. Əslində, hər kəsin işinə, peşəsinə hürmətlə yanaşmaq lazımdır. Dostumuzun işi yazmaqdır, bizimki terapiyada sizin işiniz verilişə danışmaqdır. Oxumaqdır işi, yəni hər kəsin işinə hürmət. Gələn qonaqlarımızı qəşən şəkildə qarşılamaqdır. İstəyirəm, Səbinə xanım da bir danışsın, sakit-sakit canımız bir bəla. Yəni, siz, maşallah bizim bugünkü qızlarımız o qədər zəriflər, o qədər incədirlər ki, kənardan baxanda deyirsən, yəqin bunlar hər şeydən qorxular. Var mı elə? Mən qorxduğum tək bir şey var, tarakan. Ondan qorxduğum kimi işindən qorxdum. Yenə də böcəkdir də. O böcəkdir nə ilə qorxursun? Bu boydadır. Məsələn, bunu tapdaladın, öləcək də.
Yani çok zaman mən ilan deyirəm. O böcəklər var da uçur, onlar qorxulu olur biraz. Neyini yiyecek mesela? Neyini yiyebilir? En son anda neyini yiyebilir? Gören yok, onu ben de bilirim kesin. Bir var iğrenme. Bak göz Könül Hanım. Mənə elə gəlir ki, düzgün adlandırılmır. Ama bir var çirkinme, böyle iğrenirsen. Başka bir şey. O bir başkadır. Ama o size elə gəlir ki, çekindiğimiz çirkinliği. Tabii ki kim evinde Tarakan ve harada görsə deyicek. Ay ne yaxşı, burada Tarakan var. Başında böyle bir şey. Korkayım, ben mesela o evde Tarakan varsa, ben o eve girmərəm. Ha bak o şey var. Ben mesela çünkü girmen Allah. İnsanın özündən asılıdır. Yəni mən bəylərdən çox nadir hallarda eşidirik və bəylərdən də eşidəndə bizə o gülməli gəlir. Xanımdan eşidəndə normaldır, xanımdır da qorxa bilər. Amma bəylər olur ki, məsələn, baxırsan boyuna, buxununa, balaca cücüdən qorxur. O insanda təbii ki, gülüş yaradır ki, buna bax, boyuna, buxununa bax, qorxduğu həşərata bax da, yəni belə. Bax, o gülməli başqa bir var mı? Yəni, sizə indi yəqin ki, pasiyentləriniz arasında... Bizə girməyi biz abiturient vaxtında... Qorxunun üstünə getdikcə, həmin qorxunu belə deyək də, bir mənalı şəkildə adiləşdirdik. Biz o ərzində mənə gəlir ki, bu zaman ərzində siz yetərincə məlumat verdiniz. Təşəkkür edirəm. Sağ olun. Çox sağ olun gəldiyinizə görə. Bizim dəyərli bir müəllimimiz vardı. Sözümün sonunu yekunlaşdırmaq istəyirəm. Bizim çox dəyərli bir alimimiz var.